defa seçilirdi. Ama Sabir Məllim de sağa seçti ve biz de Sabir Məllim seçecek inşallah. Məqsəd nədir? Yani Azərbaycanın bütün bölgelerinde olduğu gibi Nefsanada da illerden beri üstüne yığılmış problemler var. Həllini gözləyən problemler var ve Sabir Məllim Nefsanaya doğma bir insan kimi bütün bunları gördü ve narahat oldu. Narahat oldu ki bu kadar təbii resurslar olan bir Nefsanada rayonda niye insanlar kasıl yaşasınlar, niye onların deyək ki, başqa yerdə iş aktarmağa məhkum olsunlar. Və bütün bu məqsədlər Sabir müəllimi Nefsanaya gətirib çıxardı. Buna görə mən yenə deyirəm, bir daha Sabir müəllimə biz öz təşəkkürümüzü bildiririk. Bütün bu ittihamlara, bütün bu deyək ki, gerçəkliklər, hansılar ki, onlar Azərbaycan millətinin qarşısında bir problem kimi yanıldı. Hər birinə cavab verməyə qadir deyil və bunu edib deyə bir şəxs. Mən başqa namizədlərin deməli platformasına, daha doğrusu şəkillərinə baxanda bir şeyi orada gördüm. Məsələn, yazdırlar ki, uşaq pulu lazımdır, darıxmıyız olacaq. Yəni, müxtəlif vədlər verirlər. Mən bir yerdə kimi olaraq səslənirəm, əzirsən yerləri. Sizin seçki hüququnuza toxunmurum, hörmətlə yanaşırım. Amma gəlin etiraf edək. Axı sizin orada vəd verdiyiniz o, deyək ki, vədlər, fikirlər, sözlər sizin gücünüz müqabilində deyil. Bütün bunları edəcək bir insan var. O, Sabir Müslüm Qanlıdır. Və düşünürəm ki, çox düzgün atılmaqdım. Müsavat partiyasında namizəli belə bir atılmaqdı. Və digər namizələrə səslənirəm yenə. Gəlin siz də bu atılmaqdan biz Sabir Məlimi Nefsanadan seçək, öz problemlərimizi Sabir Məlimin əlindən həll edək. Çox sağ olun, Sabir Məlim. Siz də sağ olun, yollayın. Sərəncam vermişlər ki, sürücülərin sürücülük vəsiqələrini yoxlasınlar. Sabir mənim gözəl bir söz demişdi, o sürücülərlə şüz olmasın, qoy bir kəs öyrən qazansın. Yaxşı olardı ki, məmurların gedib diplomları yoxlasınlar. Belə bir söz demişdi. Demək, maneçlik törədir mi? Da qoy kişilər gedib bir kəs öyrən bunu qazanıb ailəsini saxlasınlar. Onda mən siz dəstəklədim, sağ olun. Xanlıya əvvəla ona görə səs verirəm ki, Sabir Rüstəm xanlının tərifi Azərbaycanın xalq şairi Bəxtiyar Vahibzadə onun tərifini verib ki, siz Azərbaycanın ən yaxşı qabazır kişisisiniz. Mən zərrəyəm Bəxtiyar Vahibzadədən sonra nə deyə bilərəm ki, mən özüm də ziyalıyam. Ona görə də ziyalılara həmişə qiymət vermişəm. Mənim arzum odur ki, Sabir Rüstəm xanlı bizim deputatımız olsun. Çünki ziyalıdır, düz insandır. Mən onu bəlkə bir 30 ildir tanıyıram. Həm televizordan, həm mətbuatından tanıyıram. O çox düz, əqidəli insandır. Tamahı yoxdur. Dövlətə tamah eləyən deyil. Ondan sonra bir məsəl var, deyir ki, ziyalıyadan adama xətər gəlməz. Xətər adamı çoban çorundan gələr. Sabir müəllimə mən özüm kimi inanmam. Əgər Sabir müəllim bizim deputatımız olarsa, bizim müəyyən qədər işlərimiz düzələr. Şəxsən bizim kətdə qaz yoxdur, medpunt yoxdur, baxça yoxdur. Nə olar? Bir il biri düzələr, 5 ildən sonra biri düzələr, 3 ildən sonra. Nə olar? Mən elə bilirəm ki, Sabir müəllim seçilərsə, onlar hamısı düzələr, yoluna düşər.